Türkiyəyə səfər etmək istəyən Azərbaycan vətəndaşları üçün viza tələbi 90 günə qaldırılıb. 2020-ci il fevralın 25-də Bakıda imzalanan Azərbaycan və Türkiyə hökumətləri arasında qarşılıqlı olaraq vizadan azad etmə haqqında saziş hər iki ölkədə bu həftə təsdiqlənib. Türkiyə vətəndaşları da Azərbaycanda 90 gün vizasız qala biləcək. Qeyd edək ki, əvvəllər bu müddət hər iki dövlətin vətəndaşları üçün 30 gün idi. 3 ay vizasız qalmaq haqqında saziş hansı gündən qüvvəyə minəcək bu sualı Azərbaycanın Türkiyədəki səfiri Xəzər İbrahim CBC televiziyasına müsahibəsində cavablandırıb. Səfir həmçinin Türkiyədə koronavirusun qarşısının alınması tədbirləri, həftə sonu küçüyə çıxmaq yasağının pandemiya ilə mübarizədə səmərəsi, Azərbaycana qayıtmaq üçün növbəti təxliyə reislərini gözləyən soydaşlarımızdan danışıb. Bu həftədən etibarən Azərbaycan vətəndaşlarının Türkiyədə, Türkiyə vətəndaşlarının isə Azərbaycanda 90 gün vizasız qalmasını nəzərdə tutan saziş təsdiqlənərək qüvvəyə mindi. Bu, bizim vətəndaşlarımıza nə verir və bu qərardan xüsusilə kimlər, hansı sahənin təmsilçiləri yararlana biləcək? İlk öncə onu qeyd edeyim ki, hər kəs bundan bəhrələnə biləcək. Kimlər ki, Türkiyəyə gəlir Azərbaycan vətəndaşları və eyni zamanda Azərbaycana gələn bütün Türkiyə vətəndaşları. Amma eyni zamanda qeyd edeyim ki, yəni indi ölkə daxili, dövlət daxili prosedurlar gedir. Bu sazişin qüvvəyə minməsi üçün notalar mübadiləsindən sonra 30 gün vaxt lazımdır. Ona görə də notlar mübadiləsi olan kimi ondan 30 gün sonra qüvvəyə minəcək. Amma mahiyyətcə bu bir şey dəyişmir. Niyə? Çünki hal-hazırda bilirsiniz ki, biz çox mürəkkəb bir dövrdən keçirik. Covid dövridir. Və Türkiyədə bizim minlərcə vətəndaşımız var idi və hal-hazır ki, qanunvericiliyə, iki tərəfli sazişlərə uyğun olaraq o vətəndaşlarımız təbii ki, ölkədən vaxtında çıxa bilməmişlər və gedəndə də normalda cəzalar var. O cəzaların olmaması üçün biz Türkiyə hökumətinə müraciət etmişdik və Türkiyə hökuməti də çox sağ olsun, hər zaman olduğu kimi də anlaşıqla bunu qəbul etmişdir və bizim vətəndaşlar indi sərhədlər açılana qədər heç bir cəza olmayacaq və normal olaraq sərhədlər açandan sonra cəzasız ölkəmizə qayıda biləcəklər. Yəni, hətta bu saziş hal-hazırda praktiki olaraq qüvvəyə minməmiş halda belə bizim burada olan vətəndaşlarımız üçün heç bir sıxıntı yoxdur. Və bu saziş indi bir aya və yaxud da ki, 2-3 gündən sonra notalar mübadiləsindən aslında, o da 1-2 günə baş verə bilər. Ondan sonra qüvvəyə minəndə də artıq yeni olaraq Türkiyəyə gələn vətəndaşlarımızdır və eyni zamanda Türk vətəndaşları Azərbaycana gələndə 90 gün ərzində Azərbaycan ərazisində rahat qala biləcəklər. Xəzər müəllim, bu qərarın iqtisadi əhəmiyyətini də şərh etməyinizi xahiş edirəm. Yəni, iş qurmaq istəyən adamlar, Türkiyədə müəyyən müddət qalması, intensiv şəkildə gedib gəlib qalması tələb olunan adamlar üçün, iş adamları üçün hansı əhəmiyyəti olacaq bunun? Bəli, təbii ki, bunun iqtisadi əhəmiyyəti də böyükdür. Yəqin ki, Azərbaycandan gələn Türk vətəndaşları və yaxud da ki, Türkiyəyə iqtisadi maraqlar üçün gələn Azərbaycan vətəndaşları əgər uzun müddətli bir fəaliyyət üçün gəlirlərsə, təbii ki, onlar üçün 90 gün kifayət etməyəcək. Və onlar yəqin ki, 90 gün ərzində müraciət edib Türkiyədə oturum deyirlər ona. Yəni, burada yaşamaq üçün, fəaliyyət göstərmək üçün izin alacaqlar, icazə alacaqlar və ondan sonra da rahat olaraq burada fəaliyyətlərini göstərəcəklər. Amma təbii ki, iqtisadi, ticari əlaqələr üçün ilk növbədə iş adamları gəlib şəraitə baxırlar, vəziyyəti öyrənirlər və 30 gündə çox hallarda bəli, tam doğru buyurursunuz ki, o kifayət etmirdi. Və onlar gəlib 90 gün ərzində bəlkə də daha dolğun məlumat ala bilirlər. Eyni zamanda bizim iqtisadi münasibətlərimiz başqa sazişlərlə də tənzimlənir və iki ölkənin prezidenti bilirsiniz ki, 25 fevralda 2020-ci ildə eyni zamanda preferensial ticarət sazişi imzalamışdır və o da yəqin ki, bu yaxınlarda qüvvəyə minəcəkdir və o da birlikdə viza rejiminin asanlaşdırmasından bağlı sazişlə birlikdə iqtisadi, ticari əlaqələr üçün daha böyük töhfə verəcək. Amma bir məqamı da özüm qeyd eləmək istəyirəm viza ilə bağlı. Yəni, bu yalnız iqtisadi, ticari, biznes maraqları olan şəxslər üçün deyil. Eyni zamanda bilirsiniz ki, Türkiyəyə çox insanlar bura səhəti ilə bağlı gəlir və onlardan daha çox sıxıntılar olurdu. Bəzən olurdu ki, insan gəlib bura, düşünür ki, 25 günə onun əməliyyatı bitə biləcək, eyni zamanda rehabilitasiya dövrü sonlaşacaq. Amma belə olmurdu. Məsələn, 31 gün qalmalı olurdu, 40 gün qalmalı olurdu və qaydanda da çox əfsuslar olsun ki, müəyyən bir cəzalar ödəyərək geri dönə bilirdi. Amma 90 gün daha yaxşı imkanlar yaradır ki,
bizim vətəndaşlarımız əziyyət çəkməsidir. Təkcə müalicə və müayinə məqsədi ilə gedənlər üçün deyil, həm də müəyyən müddətli ixtisas artırma kurslarına gedən insanlar üçün də bu çox faydalı bəli, olacaq bəli. Yəqin ki. Çünki kursların əksəriyyəti 3 aylıq olur. Buna görə də müəyyən məhdudiyyətlər, maneələr olurdu gənclərin belə kurslara getməsi üçün. Amma indi Tamamilə artıq doğrudur. Həmin 90 gün demək olar ki, bu vaxtı ödəyir, qapadır və bu çox faydalı bir qərar oldu. Düzdür mü? Bütün təbəqəyə, bəli, bütün təbəqəyə bu öz müsbət təsirini göstərəcəkdir. Tam doğrudur, xanım. Xəzər müəllim, bildiyiniz kimi Azərbaycanda gündəlik koronavirusa yoluxmanın sayı arzu olunmaz səviyyədədir. Buna görə də hökumət Türkiyə modelini tətbiq etmək qərarına gəlib. Həftə sonu evdən çıxma yasağı təklifi verilib. Sizin fikriniz maraqlıdır. Türkiyədə bu model nə dərəcədə faydalı oldu və bizdə də bu səmərə verə bilərmi? Əslində, xanım, mən öz təcrübəmdən də bir şey qeyd edeyim. Yəni, diplomat olduğumu, dövlətimi burada bir diplomat kimi təmsil etdiyimi qırağa qoyaraq, bir Azərbaycan vətəndaşı Türkiyədə hal-hazırda yaşayan, mən düşünürəm ki, bəlkə də Türkiyənin qəbul etdiyi ən yaxşı təcrübələrdən, praktikadan biridir. Həftə sonları və hətta yalnız həftə sonlarıdır və Azərbaycanda da bildiyim qədər qərarda, eyni zamanda bayram günlərinə də şamil olunması nəzərə tutulur. Bu çox böyük effekt verdi və hiss olunurdu ki, çünki biz artıq bəlkə də hamımız müəyyən qədər belə deyim, professional olmasa da COVID ilə bağlı çox bir məlumatlı insanlarıq. Çünki oxuyuruq, görürük, təcrübəmiz var. Hansı günlər ki Türkiyədə çölə çıxılmırdı, bir həftə sonra normalda onun nəticələri bilinir, 10 gündən sonra. Və o zamanlar Türkiyədə saylar düşürdü. Və sizə qeyd edeyim ki, burada müəyyən bir güzəştlər var idi o günlər. Məsələn, apteklar açıq olurdu, yalnız çörək satan dükanlar açıq olurdu və nəqliyyat vasitəsindən istifadə etməyərək, ayaqla, maskanı geyinərək, özünü mühafizə edərək çölə çıxıb, məsələn, gedib dərmanı ala bilirdim, çörəyi ala bilirdim. Mən də bir normal vətəndaş kimi bir-iki dəfə bu praktikadan istifadə etmişəm. Çölə çıxmışam və görürsünüz ki, həqiqətən də şəhərdə demək olar ki, ümumiyyətlə nə bir səs var, nə bir şey, elə bil ki, şəhər tamamilə olaraq yatıb, heç bir təmas yoxdur və s. Və o dükanlara, əczanəyə, aptekada gedəndə də orada gedib öz istədiyim bir şey alanda geri dönürsən və hər yerdə nəzarət var. Görürdün ki, polislər var və vətəndaşlar da polisə çox sayğı ilə yanaşırlar. Mənim özümdən çıxanda güvənliyi soruşur ki, məs hara gedirsiniz? Mən deyirəm ki, məs əczanəyə gedirəm. Buyurun, gedin, ayaqla gedə bilərsiniz. Bunlar hamısı imkan yaradır ki, təmas azalsın. Bu imkan verir ki, bir müddətdən sonra o saylar düşsün. Və indi Türkiyədə biz onun nəticəsini görürük. Yəni, minlərlə idi əvvəllər say, indi burada yolxanların sayı, məsələn, dünənləri 800-dən biraz çox olmuşdur. Mən düşünürəm, çox yaxşı bir təcrübədir və inşallah ümid edirəm ki, Azərbaycanda da, xüsus indi mən Ankaranı deyə bilərəm, Bakı ilə müqayisə edə bilərəm, ikisi də metropoliyadır, ümid edirəm ki, eyni qanun qaydaları ilə olsa, Azərbaycanda da sayın düşüşü olacaq. Türkiyə ölkəyə gələnlərin karantində qalması müddətini də ləğv elədi. Yerli vətəndaşlar vətənə qayıdarkən öz evində zəruri müddətdə karantində olacaq. Bəs ölkəyə gələn qonaqlar, turistlər, o cümlədən Azərbaycandan gedən insanlar necə yoxlanacaq? Ölkəyə gələnlərin yoxlanması üçün hansı qaydalar tətbiq olunacaq indən belə? Türkiyəyə gələn xarici vətəndaşlar, yəni burada heç kim üçün bir istisna yoxdur. Xarici vətəndaşlar hardan gələcəklərsə bu məsələn, Türk Hava Yolları bunu hava limanları üçün qeyd etdi. Hava limanına gələn orada PCR deyilən bir test var, yəni test 3 saat ərzində cavab bilinir. Hər kəs testdən keçəcək. Əgər kimdəsə bir şübhə varsa, onlar karantinə deyil, xəstəxanaya göndəriləcəklər. Kimdə müəyyən olmursa, evə göndəriləcək və onlara bildirəcək ki, bəli, bir 2 həftə ərzində ehtiyatlı olun və s. və ilaxır bu kimi addımlar atılır. Və karantin demək olar ki, bəli, o klassik anlamda Türkiyədə yığışdırılmış bir haldadır. Bundan əvvəl, məsələn, xaricdən gələnlər, burada hətta yataqxanalar, tələbələrin qaldığı yataqxanalar boşaldılmışdır və orada yerləşdirdi şəxslər. Çünki say çox idi yolxanların, təhlükə çox idi xaricdən gələnlərin. İndi o vəziyyət yoxdur, şükürlər olsun hal-hazırda. Ona görə də bu kimi addımları Türkiyədə atıblar.
Bəs bir həftəlik, üç günlük təcili işlə bağlı gələn və yaxud turist mövsümü ilə əlaqədar İstanbula gələn Türkiyənin digər turistik şəhərlərinə gedənlər, qısa müddətli qalan xarici vətəndaşlar üçün yoxlama prosesi necə olacaq? Bəli, onunla bağlı da müəyyən bir fikirlər var artıq Türkiyə hökumətində. O tam %100 olaraq tənzimlənmir, çünki hal-hazırda Türkiyədə yalnız daxili turizm mövcuddur. Xarici turizm hələ ki mövcud deyil. Türkiyə ayın 18-dən sonra bildirib ki, xarici turizm açacaq və onunla bağlı da artıq öz otellərini, öz istirahat zonalarını hansı formda fəaliyyət göstərəsi müəyyən edib. Bəli, orada var. Hansı formada orada, məsələn, gigiyena məsələləri həll olunacaq, tənzimlənəcəkdir. Çimərliklərdə təmizlik necə olacaqdır. Və bu kimi hallar. Amma gələn turistlər sırf olaraq gələndə orada havalimanda necə olacaq, onunla bağlı məndə hal-hazırda və ümumiyyətlə mən görməmişəm ki, tam dolğun bir məlumat olsun. Və bildiyim qədər də onunla bağlı çox sıx bir işlər görülür və burada yalnız hökumətdən söhbət getmir. Eyni zamanda, bilirsiniz, Türkiyənin turizm sektoru dünyanın ən böyüklərindən biridir. Orada eyni zamanda turizm industriyasına olan şirkətlərlə də sıx əməkdaşlıq gedir hökumətdə. Siz artıq qeyd elədiniz Türkiyədə qalan və yaxud qalma müddəti bitən azərbaycanlılarla bağlı Türkiyə hökumətinin COVID-19-la əlaqədar etdiyi güzəşləri danışdınız bu haqda. Maraqlı bir məqama toxunmağınızı istərdim. İyunun 15-dən Türk Hava Yollarının Azərbaycana uçuşlarının bərpa olunacağına dair xəbərlər var. Bu xəbərlər də ona istinad edir ki, Azərbaycan sərhədini iyunun 15-də açmalıdır. Amma əgər açılmazsa, müəyyən qədər, iyunun axırına qədər uzadılarsa, Türkiyədən Azərbaycana gəlmək üçün reis gözləyən, uçuş gözləyən, təxliyə gözləyən nə qədər adam var səhvirliyin siyahısında? Bugünə qədər biz ki, ondan çox reislər olub artıq və bizim vətəndaşlar geri qayıdıblar. Yəni, 3000-dən çox yalnız təyyarələrlə geri dönüb və bu çarter reislərin davam olunması da nəzərdə tutulur və yenə də prioritet siyahıya uyğun olaraq təbii ki, bizim qərar vermək bir səlahiyyətimiz yoxdur. Bizə müraciət edən vətəndaşlarımız siyahlarını biz Azərbaycana, Bakıya, mərkəzə göndəririk. Bizə vətəndaşlar nə məlumatlar verirlərsə, durumları necədir, xəstəlikləri varmı, yoxmu, əllərində bilet varmı, yoxmu, bütün bu məlumatları biz göndəririk və Bakıda qərar verilir və o şəxslər biletlərini alıb o həmin çarterisindən geri dönə bilirlər. Bizə ilk öncə müraciət edən təxminən 1500 ümumiyyətlə vətəndaşımız vardı. Tələbələrin mən ayrı bir siyahı kimi sizə qeyd edəcəm. 1500 nəfər vardı. Yəni mən o qaydan 3000-in üstündə deyirəm. Yəni ümumiyyətlə 4500 idi. Yəni 1500 vardı. Sonra bəziləri fikirlərini dəyişdilər. Dedilər ki, yox, biz qalırıq burada, onsuz da karantindir, elə onsuz da burada qalaq. Bəziləri fərqli səbəblərə görə qalmalı oldular. Tələbələrimizin durumu biraz fərqli idi, çünki orada bilmirdilər, dərs olacaq, olmayacaq. Bizə 2400-dən biraz çox tələbə geri dönüşlə bağlı müraciət etmişdi, bizdə o siyahı var. Onların da çox az bir hissəsi geri dönüb, əksəriyyəti də məsələtində problemləri olan, çox acil bir durumları olan tələbələrimiz, vətəndaşlarımız geri dönə bilirlər. Hazırda da bizdə bəli, o civarda say təxminən var. Yəni, ümumi əgər biz götürsək, bugün bizim siyahıda tələbələrlə birlikdə 3000-ə yaxın vətəndaşımız müraciət edib. Amma yenə də belələri var ki, sonra onlara geri dönəndə onların fikrini bilmək istəyəndə ki, bəs gedirsinizmi yoxsa yox, bəziləri fikirlərin artıq dəyişmiş olurlar və getmək istəmirlər. Eyni zamanda da müvəqqəti olaraq bura gəlib geri qayıda bilməmiş şəxslərimizin əgər hansısa bir maddi, hüquqi və digər problemləri varsa, biz onları həll eləməyə çalışırıq və bugünə qədər də biz 16000 dəstək vermişik qida ilə bağlı, 2000-dən çox vətəndaşımızın kirayəsini ödəmişik. Bu da ki, təbii ki, ölkə rəhbərliyinin tam bizə verdiyi təlimatlarına uyğun olaraq aparılır və biz bu işləri də siz qeyd etdiyiniz kimi sərhədlərin açılmasına qədər də edəcəyik ki, məhz əgər kimin Azərbaycandakı karantin rejimin şərtlərinə uyğun olaraq, Azərbaycanda yolxanların sayının artmasını nəzərə alaraq və çarter reyslərin mövcudluğunu nəzərə alaraq əgər geri dönə bilmirlərsə, burada da əgər bir sıxıntıları, bir problemləri varsa, biz onları həll edirik. Çox sağ olun Xəzər müəllim, ətraflı məlumatınız üçün təşəkkür edirəm. Siz çox sağ olun, təşəkkür edirəm.